Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 22 avqust 2026-cı il. Buyurun, baxın izləyicilər, maşallah olsun. Gördüyünüz bu yanı balan mal sahibi təmiz İvanovka cinsindəndir. Mal sahibi dediyinə görə ikinci qarına doğub, altında super erkək balası var, yəni erkək bala ilandır. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşulmaq hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balan mal sahibi gün ərzində səhər axşam kivni 12 litr süd verir. Buyurun, baxın izləyicilər, mal sahibi deyir, kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam kivni südün saxsın, yoxlasın, sonra alsın. Deməli, gördüyünüz bu mal, mal sahibi deyir, hal-hazırda aparatla sağılır. Qiyməti də 3500 manatdır yanı balanın. Real alıcı olsa tək aşağı yeri var. Onu da nəzərə çatdırım. Bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu yanı balanı əldə etsin.